Agroturizm, agrobiznes sahibkarlığın və ərzaq məhsullarının istehsalının təşviqi və yeni dəyər zəncirlərinin yaradılması və inkişafı adlı layihə başa çatıb. Layihənin bağlanışına həsr olunan tədbirdə bildirilib ki, 2025-ci ilə qədər Azərbaycanın işğaldan azad edilmiş ərazilərinə yerli və xarici turistlər nəzərə alınmaqla təxminən 1 milyon insan səfər edəcək. Son statistikaya əsasən, kənd təsərrüfatı sektorunda istehsal olunan mal və xidmətlərin ümumi dəyərinin 70%-dən çox hissəsini KOB-lar yaradıb. Bu kateqoriyadan bizneslər əsas kapitala 190 milyon manata qədər investisiya yatırıb. Bu barədə agroturizm, agrobiznes sahibkarlığın və ərzaq məhsullarının istehsalının təşviqi və yeni dəyər zəncirlərinin yaradılması və inkişafı adlı layihənin bağlanışına dair konferansda məlumat verilib. Layihə çərçivəsində keçirilən demək olar ki, əksər tədbirlərimizdə Avropa İttifaqının əməkdaşları yaxından iştirak etdilər və yalnız maliyyə və texniki dəstək deyil, həm də təbii ki, tədbirlərdə iştirak və birbaşa dəstək də nümayiş etdirildi və eyni zamanda Avropa İttifaqının Avropa Komissiyasının Brüsseldən gələn nümayəndə heyəti də məhz bu ilin iyul ayında layihədən faydalanan fermerlərin, beləcə də kiçik orta sahibkarlarla Şamaxı şəhərində, Şamaxı rayonunda görüş keçirdi. İlkin proqnozlara görə 2025-ci ilə qədər Azərbaycanın işğaldan azad edilmiş ərazilərinə yerli və xarici turistlər nəzərə alınmaqla təxminən 1 milyon insan səfər edəcək. Hazırda Dövlət Turizm Agentliyi tərəfindən Hadrut, Tuğ, Daşaltı, Suqovuşan və Şahbulaqda turizm komplekslərinin tikintisi üçün işlər həyata keçirilir. Bu fikirləri agentliyin sədri Fuad Nağıyev səsləndirdi. Bütövlükdə agroturizm, turizmin mövsümilliyin aradan qaldırılmasında dayanıqlı turizmin, rəqabətli kənd təsərrüfatının və agrobiznesin inkişaf etdirilməsində və eyni zamanda regionların sosial-iqtisadi inkişafında xüsusi paya sahib olacaqdır. Agroturizm, agrobiznes sahibkarlığının, ərzaq məhsullarının istehsalının təşviqi və yeni dəyər zəncirlərinin yaradılması və inkişafı layihəsinin iqtisadi və sosial baxımından əhəmiyyəti xüsusi vurğulanmalıdır. Ölkəmizdə dik, idarə et, təhvil ver modeli üzrə qanunvericilik bazası yaradılır. Kiçik və orta biznesin inkişaf agentliyinin idarə heyətinin sədri Orxan Məmmədov qeyd etdi ki, hazırda sözü gedən modelin tətbiqi ilə bağlı normativ və tənzimləmə bazasının tamamlanması üzərində işlər gedir. Agentlik sədri işğaldan azad olunmuş ərazilərə investisiya marağının artdığını da xüsusi vurğuladı. Yerli və xarici sahibkarlar Qarabağda biznes fəaliyyəti həyata keçirmək üçün kifayət qədər maraq göstərir. Biz bunu görürük və bugünə qədər 1300-dən artıq müvafiq müraciət KOBİA tərəfindən qeydə alınmışdır və daxili olan investisiya təkliflərinin təqribən 20% məhz kənd təsərrüfatı sektoruna və aqrar sektoru ilə bağlıdır. Avropa İttifaqının Azərbaycandakı səfiri Peter Mixalko isə layihənin mahiyyəti barədə konferans iştirakçılarını məlumatlandırdı. Bu layihə kiçik fermerlərə köməkli göstərir ki, onlar gəlir mənbələrini diversifikasiya etsinlər. Layihə eyni zamanda agroturizm və ərzaq məhsulları üzrə dəyər zəncirinin artırılmasına kömək göstərir. Əməkdaşlığımız sayəsində vətəndaş cəmiyyəti üzrə qurumlarla işləyir, agroturizm sayəsində töhfəmizi veririk. Layihədən indiyədək 3000 fermer və onların ailələri, 500 gənc, 10000 yerli icma sakini və 4000 ekoturizm istifadəçisi tələbə və turist faydalanıb. Rüstəm Mikayılzadə, Sehraj Azadoğlu, Rauf Məmmədov, İqtisadiyyat Xəbərləri.